Şey deyir. Əməs mən bax Əhmədlə Əlbir olub, inəyin qarına şlanqla su doldurub, onu ərəblərə satmaq istəyirdiniz, düzdürmü? Bəli, bəli. Mən də bu işi qoymadım olsun. Düzdürmü, Əməs mən? Dedim ki, Əməs mən, insafla hərəkət olmaz. Yəni, adam... Eləyəndə niyə eləyirsə, mən eləmirəm? Niyə sən eləməlisən? Eləmə, mən də sənə deyim, eləmə, düzdürmü? Əlbir oldunuz, inəyin qarına şlanqla su doldurmaq istədiniz, mən də bunun qarşısını aldım. Dedim, eləmə. Mən də bunun müqavimi səni xeyr-xalqlığa çağırdım, dedim ki, eləmə. Çünki ev alladacaqdınız, xalqa Əhmədlə barabar ikiniz də Əlbir olacaqdınız, cinayət törədirdiniz. O cinayətin də son nəticəsi ki, ev türməyə düşəcəkdiniz. İndi yenə düşəcəksiniz inşallah. Nə düşürəm ki, mən? Abi, çünki fırlaq edirsiniz, xalqın yavaş bir sən də olsa, çəkərəm, sən də bunların əbri olsan deyəsən, çəkərəm, olsa şey edirəm. Ya indi sən o, səni mən bu xatalardan zadından qutarmağım üçün bir dənə quzu bizə halal edirsən, verirsən yoxsa yox? Verirəm. Verirsən quzuyu? Nə vaxt verirsən, saat neçədə verirsən, nə vaxt gəlib götürsün? Amma pulu yatırdırsan. Hara yatırdırım pulu? Bax, bu stolun üstə. Bu stolun üstündə pul da yatızdırmamızı istəyirsən, eləmi? Hə. Baxmayaraq, sənə bu qədər xatırdan qutardı, bu qədər baladan qutardı, sən yenə deməli pul istəyirsən. Yenə pul istəyirəm. Bizi də deməli cinayətə şərik eləmək istəyirsən, pul alıb bizdən. Bənim, sən bizdə pul alırsan mənə. Hə, mən səndən pul alırım, o sən məndən pul alırsan. Mən səndən pul alırım. Sən məndən pul istəyirsən, rüşvət istəyirsən məndən. Hə. Ki bir quzu verirsən, rüşvət ist Şivir dolduram ki, səksi ağır olsun, həm də kök görünsün. Səksi ağır olsun, kök görünsün. Onu da sən deməli satasan yazıq ərəblərə. Ərəblər alsın, ərəblər o qədər pulu var, qoyu xarşılasın. Əhmədlə Əlbir olacaqdınız, elə mi? Əhmədlə Əlbir olacaqdır, Əhmədlə mən xeyə görəcəkdim buradan. Mən qoymadım sizi bu iş eləməyə. Teymur qoymadı bu işi görməyə. Sən də onun müqabilində bir dənə quzu vermək istəmirsən? Yox, pulu yatırdır, verin. Oldu. Deməli, hələ rüşvət də istəyirsən. Oraya düşər, biləsəm, nə ay.